Mənim əzizlərim, salam. Eman mətbəxinə xoş gəlmişsiniz. Və mən bugün siz üçün nə hazırlayacağım? Mimoza salatı. Mimoza salatı üçün bizə lazım olan ərzaqlar. 2 kartof 700 qram, 2 kök 400 qram, 4 yumurta və 300 qram toyuğun sinə əti, 200 qram bərk Holland pendiri və təbii ki, mayonez. Mənim əzizlərim, siz üçün bir fikir olsun deyə mən fileni blender köməyi ilə xırdalayıram. Baxın görün xanımlar. Əziyyətsiz filansız blender toyuq sinə ətini necə gözəl xırdalayır. Mayonezi yığıram xüsusi torbaya. Mən bugün mayonez vururam. Bu bitki yağı da ola bilər. Biz bunu nə üçün eləyirik? Salatı doğrayıb qabdan götürəndə çox rahat çıxsın. Birinci qatımız kartof. Və mən xudmani, bax, bu kartofu burada presləyirəm. Və onu xatırladım ki, qabın ölçüsü 20-nin 20-yədir. Biraz duz. Biraz istiyod. Mimoza salatı yığıldı, qutardı və mən indi nə edirəm? Körkan xırda gözündən pendiri keçirdirəm salatın üstünə.
Ama ben size bir məsləhət verim. Pendir, qonaqlar gəlməmişdən bir saat qabaq vırılsa, daha çox gözəl olar. Onda pendir salatın üstündə çox saralmır. Mənim əzizlərim, mimoza salatı hazırdır. Yaxşı olar ki, tərəvəzləri axşamdan bişirəsiz. Tərəvəzlər təmiz, soyumalıdır. Hər tərəvəzin tərkibində öz nişastası var. Onda salat çox, deməli, keyfiyyətli çıxır. Buyurun, Elmira Qadirovanın YouTube kanalına abunə olun. Biri-birinə maraqlı reseptlərlə tanış olun. Sizlərə nuş olsun.